Oğlum ya ölüm, budur məsələ. Hansı şərəflidir? Azğın taleyin müthiş oxlarını sub dözmək mi? Yoxsa fəlakətlər nəhrinə qarşı silaha sarılıb üsyan mı etmək? Ya qələbə çalmaq, ya həlak olmaq? Ölmək, yuxlamaq, yalnız budur. Bu, bununla ürəyin ağrılarını... Əzəldən insanın nəsibi olan minlərlə dərdlər, istirabları bir anın içində unuturuq biz. Bu mu gecə gündüz dua oxuyub arzu etdiyimiz gözəl aqibət? Ölmək, yuxlamaq, əbədi yatmaq, sonra yuxu görmək? Bax bu da əngəl. Biz canı qurtarıb işgəncələrdən ölüm yuxusunda nə görəcəyik? Budur yolu kəsən. Bu səbəb bizi məcbur eləyir çəkək ömrümüz boyu bütün zillətləri, müsibətləri. Yoxsa kim dözərdi? Kim dözərdi, kim? Zamanın cövrünə, həqarətinə, zalımın zülmünə, haqsızlığına, loğu əyanların təkəbbürünə, tapdanmış sevginin əzablarına. Acgöz hakimlərin alçaqlığına, qansız nazirlərin sırtıqlığına, hər cür şərəfsizin şərəflilərə, iyrənc təhqirinə, istehzasına. Bunlardan əbədi qutarmaq üçün bir xəncər zərbəsi kifayətdir. Həyatın rəzalət yükü altında nə üçün sürünürük? İnildiyərək. Bizi vadar edən buna nədir? Nə? Yalnız bircə qorxu, bircə vahimə. Biz dərddən qurtarıb öləndən sonra o məhcul dünyada nə olacaqdı? Oradan qayıtmayım hələ heç bir kəs. Bu fikir sarsıdır iradəmizi. Bizi məcbur edir daim, həmişə çəkək bu tükənməz məşəqqətləri. Məlum əzablardan yaxa qurtarıb, naməlum dərdlərə can atmayıq biz. Bu dəhşət qorxağa çevirir bizi. Puç olur ağlımız, qətiyyətimiz, solur cürətimiz bir çiçək kimi. O böyük təşəbbüs, o əli məqsəd itirir adını, öz mənasını. Oğlum ya ölüm, sual budur bu. Biz birlikdə güclüyük.